Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasında tip xəbərlərini izləyirsiniz. Baxaq görək dünyada və ölkəmizdə hansı vacib səhiyyə xəbərləri baş verib. Mən sizə xatırladım ki, verilişimizə City Hospital'ın baş sponsorluğu ilə baxırsınız. Tərbiyəsizlik psixi pozuntudurmu? Bu sualımızın cavabını tibb elmləri doktoru, professor, psixiatr Zəfər Əliyev verib. Həqiqətən bu ekranda gördüyünüz atabalanı yəqin ki TikTokda siz də tez-tez rastınıza çıxır izləyirsiniz və onlar haqqında artıq dövlət qurumları ciddi bir tədbir görüblər. Amma mənə həm də maraqlıdır ki bu tərbiyəsizlik psixi pozuntudurmu? Ona görə bu sualla Zəfər həkimə müraciət eləmişəm. Baxaq görək professor bizə nə deyib. TikTok sosial şəbəkəsində 9 yaşlı övladı Adəm Mirzəyevlə canlı yayıma çıxan və videolar paylaşan Ağcabədi rayonunun Hüslük kənd sakini Sadiq Mirzəyev barəsində tədbir görülüb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi məlumat verib. Elşən Hacıyev bildirib ki, az yaşlı və yeni yetmələrlə bağlı məsələlərə həssaslıqla yanaşılır. Ağcabədi rayonunun Hüslük kəndində yaşayan az yaşlı Adəmin TikTok sosial şəbəkəsində atası ilə paylaşdığı neqativ videolarla bağlı tədbirlər görülüb deyib. Qeyd edək ki, 9 yaşlı Adəm Mirzəyev Evin atası ilə birgə canlı yayımlar açması, nalayıq ifadələr işlətməsi, gələcək tərbiyəsində neqativ təsir edə biləcək mövzularla bağlı müzakirələr aparması cəmiyyətdə birmənalı qarşılanmayıb. Xatırladaq ki, daha əvvəl Adəm Mirzəyevin söyüş söydüyü videosunu paylaşan həm kəndlisi Samir Ələskərov həbs edilib. Tərbiyəsizlik psixi pozuntudurmu? Bu sualımızın cavabını isə tibb elmləri doktoru professor Zəfər Əliyev cavablandırıb. Burada sadəcə o söhbət tərbiyəsizlikdən gedir və eyni zamanda valideynin övladına qarşı məsuliyyətsizlikdən. Başqa bir söz burada mən tapa bilmirəm. Eyni zamanda da bu xəbərlə yenə də o mövzunu aktuallaşır, həmin o mövzu. Bu TikTok şəbəkəsi hətta ayrı-ayrı tədqiqatlar aparılıbdır və xüsusilə TikTokun insan psixikasının mənfi təsiri sübut olunubdur. Ümumiyyətlə, sosial şəbəkələr depressiya yaradan əsas amillərdən biridir, deyə tibb elmləri doktoru professor Zəfər Əliyev fikrini tamamlayıb. Artıq tibbin və elmin elə bir çağına gəlib çıxmışıq ki, insanlar, alimlər mövcud olanla deyil, daha yenisi ilə qani olmağa çalışır. Bu dəfə isə elm bütün səhiyyə aləmini yeni bir şoka salıb, Yapon alimləri donuz istehsal edirlər. Yəni, əməlli başlı donuzu yaradırlar. Özü də geni dəyişdirilmiş formada. Səbəb nədir? Gələcəkdə qısanı transplantasiyada onlardan istifadə eləmək üçün, bu isə qaraciyərin transplantasiyası və ağır əməliyyatlarda istifadə edilmək üçün heyvan orqanının yetişdirilməsidir. Bilmirəm, buna münasibətiniz necədir? Hərçənd şəhərlərdə yazsaz çox sevinərəm. Baxaq görək, Yapon alimləri nə ediblər? Orqanizm tərəfindən rədd edilmədən insanlara köçürülə biləcək geni dəyişdirilmiş donuz yetişdirilib. Bu barədə Yaponiyanın Meitsi Universitetinin nəzdində fəaliyyət göstərən PormedTech şirkəti məlumat yayıb. Bildirilir ki, ksenotransplantasiya, yəni heyvan orqanlardan insan orqanizminə köçürülməsi məqsədi ilə geni dəyişdirilmiş donuzların yetişdirilməsi üçün müvafiq texnologiya əvvəlcə Amerika Birləşmiş Ştatlarında yerli biotexnologiya şirkəti tərəfindən hazırlanıb. Yaponiyada isə mütəxəssislər Amerika Birləşmiş Ştatlarından gətirilən hüceyrələrdən istifadə edərək donuz balasını uğurla klonlaya biliblər. Biz donuz balasının sağ-salamat doğulmasından məmnunuq, lakin bu yalnız başlanğıcdır. Ksenotransplantasiyanın Yaponiyada klinik istifadəsi ilə bağlı müzakirələrin irəliləməsini səbirsizliklə gözləyirik. Biz ilk növbədə təhlükəsizliyə diqqət yetirməklə tədqiqatlarımızı davam etdirəcəyik. Həmçinin etika ilə bağlı məsələnin müzakirəsi də davam etdiriləcək deyə Meiji Universitetinin professoru Hiroshi Nagasima vurğulayıb. Qeyd edək ki, 2024-cü ildə mütəxəssislər geni dəyişdirilmiş donuzdan meymunun bədəninə orqanların köçürülməsinə başlamağı planlayırlar. Ölkəmizdə intihar etmək istəyənlər ən çox bu üsuldan istifadə edirlər. Bu azmış kimi, qadınlar mətbəxtə qış üçün tədarik görərkən də kifayət qədər məhz bu məhsuldan zəhərlənirlər. Hansı məhsul olduğunu sizə toksikoloq, allergoloq İsmail bəy Əfəndiyev izah eləyəcək. Sizin isə diqqətiniz xəbərdə olsun və bu məhsuldan bacardığınız qədər uzaq durun. Ölkəmizdə ən çox sirkə turşusundan zəhərlənmələr üstünlük təşkil edir. Səhiyyə televiziyasının qonağı olan tübb üzrə fəlsəfə doktoru, dosent, allergoloq, toksikoloq, Azərbaycan Toksikoloqlar Cəmiyyətinin sədri İsmail Əfəndiyev danışıb.
Bilmək lazımdır ki, dünyanın bütün inkişafı olan ölkələrdə belə qatı turşuların aşıq satışı qadağandır. Ancaq keçmiş bəzi Sovet ölkələrdə hələ ki sirkə turşusu dükanlarda satılır və nəticədə bu çox ağır və də ölümcül zəhərlənmələrə səbəb olur. Bilmək lazımdır ki, Azərbaycanda qospital deməli zəhərlənmələrdən ölüm səviyyəsi birinci yerdə məhz sirkə turşusudur. 50 millilitr sirkə insanın ölümünə səbəb ola bilər. Və ona görə belə bir ağır kimyəvi maddələrin sərbəst satışı bir mənalı qadağan olmalıdır. Uksus adlandırdığımız sirkə turşusu zəhərlənmə zamanı ölümlə nəticələnməsə belə insanın dəhşətli xəstəliklərə düçar edir. Ona görə də bu kimi məhlullarla çox diqqətli olmaq lazımdır deyə doktor fikrini tamamlayıb. Gecələr yatmaq bilməyən uşaqlara dərman vermək nə qədər doğrudur? Hətta bu dərmanların bitki tərkibli olduqlarını iddia eləsələr də, yəqin ki, bütün dərmanların tərkibində kifayət qədər olmasa da, cüzi miqdarda kimyəvi hər hansı bir məhsul var. Ümumiyyətlə, uşaq nevroloqundan soruşduq ki, yatan uşağa dərman vermək doğrudurmu? Eyni zamanda dərman vermiriksə, heç cür yatmağı bilməyən bu uşaqların yaxşı yuxuya getməsi üçün nələr etməliyik? Bu suallarımızın cavabını uşaq nevroloqu Elşən Qarayev verib. Baxaq görək doktor, uşaqlarımız yaxşı yatsın deyə bizə hansı məsləhətlər verib, birlikdə izləyək. Bitki tərkibli olsa belə, uşaqlara yuxu dərmanı vermək doğru deyil. Yuxu dərmanları uşaqlarda bir çox mental funksiyalara mənfi təsir edir. Bu sözləri Səhiyyə Televiziyasının qonağı olan nevropatoloq Elşən Qarayev deyib. Bizə müraciət edən pasientlərin əksəriyyətində görürük ki, valideynlər ən xırda səbəblərdən belə uşaqlarına yuxu dərmanları verirlər və bu yuxu dərmanları uşaqlarda sonralar başqa psixoneuroloji şikayətlər yarada bilirlər. Həkim müayinəsi olmalıdır. Əgər yuxusuzluğa səbəb ola biləcək hansısa psixoneuroloji şikayət varsa, ilk növbədə o şikayət aradan qaldırılıb müalicə olunmalıdır. Digər tərəfdən, yuxunun keyfiyyətinin yaxşılaşdırılması üçün valideynlərə tövsiyə edirik ki, uşaqlar yatmamışdan əvvəl televiziya və telefon ekranlarından uzaq tutulsun, çay, kofe, şokolad kimi qidalar qəbul etməsin, mümkün qədər təmiz havada gəzdirilsin. Həmçinin hər axşam eyni saatda yuxuya getmələrini də tövsiyə edə bilərik deyə nevropatoloq öz məsləhətlərini verib. Sevinmək bəzi psixoloji problemləri aradan qaldırır. Amma təbii ki, bu ciddi, genetik, insanlara irsən keçən xəstəliklərə aid deyil. Baxaq görək, bəs yüngül formada xəstəlikləri aradan qaldıran başqa nələr var? Birlikdə Səhiyyə Televiziyasında qonaq olan professor Nadir İsmayılovu dinləyək. Ciddi psixoloji problemi olan insanları dərmansız yaşatmaq mümkün deyil. Bu sözləri Səhiyyə Televiziyasının xüsusi xəbər buraxılışının qonağı, psixiatr professor Nadir İsmayılov deyib. Elə pozuntular var ki, yüngül. Onlar psixoloq vasitəsilə, həyatının yaxşılaşması vasitəsilə, ətrafındakı qohumların, valideynlərin təsiri nəticəsində o pozuntunu dəf eləyə bilər. Məsələn, yüngül depressiyalardır, nevrotik hallardır, bir sıra çox ciddi olmayan daxili xəstəliklərdir. Bəli, bunlara insanın əhval-ruhiyyəsi çox ciddi təsir eləyir. İllər keçdikcə, uşaqlar elektron vasitələrə daha da maraq göstərir. Bu hal hər zaman müsbət nəticə vermir, bəzən onların tərbiyəsində də ciddi problemlər olur. O tərbiyə vasitələri birinci ailədən gəlir, məktəbdən gəlir, iş yerindən, həkimlərin iştirakı ilə. Bunların hamısından maksimal dərəcədə istifadə eləmək lazımdır. Uşaq vaxtından necə tərbiyə verilirsə, o ömrünün axırına qədər gedir. Vay o adamın halına ki, uşaq tərbiyəsini görmür. Uşaqlıqda onun tərbiyəsi ilə ciddi məşğul olan adam olmur. Uşaqlıqdan çox şeyləri öyrətmək, başa salmaq lazımdır. Uşaqlıqdan tərbiyə verilmədikdə, uşaq böyüyəndə heç cür cəmiyyətə yararlı fərd ola bilməz, deyə professor qeyd edib. Bu
Bu ekranda gördüyünüz adam 25 gündür ki, çiğ toyuqla qidalanır və bütün dünyaya sübut eləmək istəyir ki, ətləri bişirmədən də yemək olar. Deyir ki, dadı o qədər də yaxşı deyil, amma wasabi ilə soya sosuyla qarışdıranda kifayət qədər dadlı olur. Əgər insan çiğ ətlə qidalanarsa, xüsusən də toyuq əti ilə, o zaman onu hansı fəsadlar gözləyir? Bu barədə Baku City Hospitalın həkimi Türkan xanım Aliyarova danışıb. Baxaq görək, doktor bizə hansı məsləhətlər verib. Çiğ toyuq yeməyin mümkünlüyünü sübut etməyə çalışan Amerika Birləşmiş Ştatlarının sakini bu eksperiment xatirinə 25 gündür ki, bişməmiş ərzaqla qidalanır. Mr. John bu müddət ərzində pəhriz saxlamağına baxmayaraq özünü əla hiss etdiyini deyir. Vəziyyəti ağırlaşana, xəstəxanaya düşənə qədər davam etdirəcəyini bildirən Amerikalı toyuğu yerli firmadan alır və belə qidalanma səbəbindən təhlükəli xəstəliklərdən özünü qoruduğunu zənn edir. Mr. John bu eksperimenti 100 gün davam etdirəcəyini açıqlayıb. Çiğ toyuqda xüsusi bir dad yoxdur, ancaq soya sosu və wasabi əlavə etdikdə olduqca dadlı alınır, deyə kişi itiraf edib. Hadisə ilə bağlı Baku City Hospitalın həkimi, gastroenteroloq, hepatoloq Türkan Əliyarova fikir bildirib. Çiğ toyuğun istifadə edilməsi orqanizmamızda bir sıra problemlərə yol aça bilər ki, ən böyük problemimiz də salmonella infeksiyasına yoluxmaqdır. Belə ki, salmonella əsasən çiğ və yaxşı bişməmiş ət və ət məhsullarından yoluxa bilir insanlara. Tək salmonella ilə də kifayətlənmir. Belə ki, bir kampylobakter və eləcə də Clostridium perfringens kimi digər bakteriyalara da yoluxa bilər. Xəstələrimiz çiğ toyuq yeyərlərsə və bu zaman xəstələrdə əsas şikayətlər qusma və ishal ola bilər. Eyni zamanda çiğ toyuğun istifadəsi həzimsizliyə yol aça bilir. B vitamini əksikliyinə yol aça bilir orqanizmada. B vitamin əksikliyinin olması da sinirli, unutqanlıq və unutqanlığa bağlı digər xəstəliklərin yaranmasına yol aça bilər. O yüzden yəni yediyimiz qidalara mütləq şəkildə diqqət etməliyik. Həkim həmçinin digər ət məhsullarının da çiğ yeyilməsinin fəsadları olduğunu bildirib. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini Səhiyyə kanalında izləyin. Özünüzü və doğmalarınızı qoruyun. Sağollaşmadan əvvəl bir daha xatırladım ki, bizə Baku City Hospitalın baş sponsorluğu ilə baxırsınız. Sağ olun, sağlam qalın.